Salam əziz dostlar, bir dənə yaxşı söz deyən kimi dərhal düşürlər adamın üstünə, başlayırlar lağlağa eləməyə. Sənin dediyin sözü lağlağaya çevirirlər, istehza eləyirlər. Bu, həqiqətin insanlara çatdırılmasının qarşısının alınması üçün və yaxud onun təsirini azaltmaqdan ötürü atılan bir addımdır. Hayküy salır ki, sənin dediyin söz digərlərinin qulağına çatmasın. Digərlər də şərhlərə baxır, görürlər ki, sənin dediyi və lağlıq eləyirlər, ona əhəmiyyətsiz yanaşırlar. Əvvəl dinləyin, qulaq asın. Ay camaat aya uçur, ay nə bilim Marsa uçur. Camaatdan sənə nə? Qoy uçsun da Marsa ya aya. Sən Marsa aya uçmuşsan, uçmamısan ki. Yox, heç uçmayacaqsan da bundan sonra. Heç vaxt da uçmayacaqsan. Özünü niyə öldürürsən, boş-boş danışırsan? Ay nə bilim, nağıl danışırsan. Qardaş, nağıllar kitabında olur. Nağıldırsa, sən də onda bir argumenti gətir, dəlilini gətir ortaya qoy. Görək kim nağıl danışır, kim həqiqəti deyir. Bunlar sadəcə, bunlar fikir vermək lazım deyil bu lağlağalara, lağlağa eləyənlərə, istehza eləyənlərə. Bunlar sadəcə həmin sözün təsirini azaltmaqdan ötürü atılan addımlardır. Bunlar da təbii ki, bizi istəməyənlərdir, dinimizi istəməyənlərdir. Allah köməyiniz olsun, Allah sizdən razı olsun.